RTV телеканалында премьера. Мен бу кызчу келдим. Бу расында озун келейлик. Өзбекстанның yerli телеканалы RTV'de Азербайджан истесау olan Hokka кинокомедиясы нумайыш olundu. Сүзүк eden экран иши мәс байрам günlerinde gösterildi. Bolluca gülüşün olduğu film Özbek dilinde təqdim olundu. Vaydat! Singlimdan kaçtı. Bu kışlak udumiga ko'ra, xo'roz qichqirguniga kadar qiz topilib qolsa, oshiqning holiga maymunlar yig'lashi aniq. U xo'roz 3 daqiqadan so'ng qichqirsin. Aks holda buni so'yib yemasam, ruh hayvonidagi erkaklar qirilib ketsa. Sözü gedən təşəbbüs Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov tərəfindən həyata keçirildi. Bu addım bir daha Azərbaycanla Özbekistan arasında olan mədəni və dostluq əlaqələrini möhkəmləndirdi. Film tamaşaçılar tərəfindən böyük maraqla qarşılandı. RTV-də qoramız. Mənə şu gəblərinizi Facebook-a yazayım. 2 dəqiqədə 500 də like almasam, atımını başqa qoyamam. Qeyd elək ki, ekran işinin baş rollarında Xalq Ərsi, Cəfər Namik Kemal, əməkdar artist, sevimli aktrisa Dilarə Əliyeva, Elməddin Cəfərov, Vüsal Murtuzəliyev, Nofəl Şahlaroğlu və başqaları çəkildi.